Əhsən, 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 Qarabağ əhsən. Əhsən olsun Qurban Qurbanov baş məşqçi. Halal olsun Qurban Qurbanov, halal olsun. Gözəl futbolçuları Qarabağ futbol klubuna gətirdin. Gözəl oyunlar keçdi. Qarabağ Azərbaycanın adını yüksəklərə qaldırdı. Qarabağ futbol klubu belə deyək də Avropanı nətər deyək də Avropada ən yüksək zirvələrə qalxır. Uğurlar olsun, uğurlar olsun Qarabağ futbol klubuna, Qurban Qurbanovun baş məşqçiliyinə uğurlar olsun. Təbrik eləyirik, təbrik eləyirik. Mən öz adımdan da sadə YouTuber Şahmar Salman olaraq mən də təbrik edirəm. Uğurlar olsun Qurban müəllim. Belə deyək də bax, Azərbaycanlılardan bir nəfər qol vurdu, o da Tural Bayramov. Tural Bayramov qardaşımızı da təbrik eləyək. Ayağının vurduğu qol uğurlu olsun. Həməşə belə qollar vursun. Halal olsun, halal olsun. Bu legionerləri də təbrik eləyək ki, onlar Qarabağ futbol klubunu belə yüksəklərə, zirvələrə qaldırır. Bəli, bəli, Avropada ən yüksək zirvələrə qalxır Qarabağ futbol klubu. Eşq olsun. Deməli, play-off-u keçdi, yəni belə deyək də, indi Çempionlar Liqasının play-off mərhələsində bu Dinamo Zagreblə oynayacaq, Xorvatiyanın Dinamo Zagrebi ilə oynayacaqdır. Bəli, bəli. Deməli, nə olacaq? Bilirsiniz, məzizlərim, gözəl insanlar. O olacaq ki, Dinamo Zagrebi də keçəcəkdir Qarabağımız. 100%. Bax, yəni bu oyunda bu Bolqarıstan klubu Lugodorestdir, nə adı? Hə, Lugodorest. Onun oyununda mən demişdim ki, Qarabağ 1.5 üstünlüklə olacaqdır. O da gəldi, oldu. Halal olsun Qurban müəllim, halal olsun. Allah sənə var eləsin. Bax, Qurban müəllim həqiqətən də gözəl futbolçu olub, indi də gözəl baş məşqçidir. Halal olsun Qurban müəllim. Təbrik edirəm, uğurlarım bol olsun. Halal olsun. Bir sözlə ki, əzizlərim, gözəl insanlar, bax, bu Dinamo Zagreblə oynayanda, Dinamo Zagreblə oynayanda ən azından Qarabağın 1.5 üst qol vurmağını yaza bilərsiniz. Yəni, mən dəqiq proqnozunu verirəm. 1.5 üst Qarabağın, yəni, ən az 2 qol vuracaqdır. Bəli, bəli, Qarabağ, yəni, dəhşət belə. Fənərbaxça da heç nə belə nəlimi. O boyda büdcəsi olan Fənərbaxça, vallax, lil nədir, lilə uduzda. Xoruz lilə uduzdu Fənərbaxça, belə də olmaz axı. Fənərbaxçalılara demək istəyirəm, üzülməyin, üzülməyin. Qarabağ var, Qarabağ, Qarabağ var. Qarabağla fəth eləyin Avropanı. Bəli, bəli, Qarabağla fəth eləyin. Eşq olsun, bir daha təbrik edirəm Qarabağ futbol klubunun bütün heyətini təbrik edirəm. Qarabağın fanatlarını təbrik edirəm. Uğurlar olsun. Allah var eləsin. Allah can sağlığı versin. Gözəl-gözəl belə Qurban müəllim idmançılar, yəni futbolçular cəlb eləsin. Bir söz deyim ki, Qarabağın bu nə tərdiyyətdə müdiriyyət heyəti, prezident heyəti, kalıstuxulları da belə deyək də çalışdığına çoxlu transferlər cəlb eləsinlər. Qarabağa çoxlu oyunçular cəlb eləsinlər. Bəli, bəli, Qarabağa çoxlu oyunçular cəlb edin ki, Qarabağ hər bir yarışda qalib gəlsin. Eşq olsun Qarabağ futbol klubunun bütün heyətini təbrik edirəm. O olacaqdır, 100%. Oyunçular da cəlb edəcəklər. Nə tərdiyyətdə ən güclü oyunçuları Qarabağa cəlb edəcəklər. Eşq olsun, yaşasın böyük Azərbaycan futbol klubu Qarabağ, Qarabağ, yaşa Qarabağ, yaşa, yaşa Qurban Qurbanov, yaşa Tural Bayramov, halal olsun, halal olsun, eşq olsun, eşq olsun, təbrik edirəm, təbrik edirəm, uğurlar. İndi sizlər də proqnozumu deyirəm, Qarabağ Dinamo Zagreb oyununda 1.5 üst yazarsınız. Halal halal xoşunuz olsun. Proqnozum da budur.